Salam uşaqlar. Yeni mövzu insan üçün təhlükəli olan qurd xəstəlikləri. Uşaqlar, bugünkü təlim nəticəsində siz insanda rast gəlinən müxtəlif qurd xəstəliklərinin baş vermə səbəblərini öyrənəcək, müxtəlif qurd xəstəliklərinin əlamətlərini fərqləndirməyi bacaracaqsınız. Uşaqlar, sizə məlumdur ki, təbiətdə canlılar arasında müxtəlif münasibətlər olur. Rəqabət münasibətləri, yırtıcı şikar münasibətləri, parazit sahib münasibətləri. Əgər bir orqanizm digər bir orqanizmin daxilində yaşayır, onun hesabına qidalanırsa, belə orqanizm parazit orqanizm hesab olunur. Onun yaşadığı orqanizm sahib hesab olunur. İnsan orqanizmi də müxtəlif parazitlər üçün sahib orqanizm hesab oluna bilər. Belə parazitlərdən biri ankilostoma qurdudur. Ankilostoma sap qurdlar tipinin nümayəndəsidir. İnsanın nazik bağırsağında yaşayır, qanla qidalanır və insanda ankilostomoz xəstəliyi törədir. Qurd insana iki yolla yoluxa bilər. Sürfələrini udmaqla ağızdan və yaxud sürfələri dərini deşmək yolu ilə. Ankilostoma sürfələrinin ağzında dərini deşməyə xidmət edən xüsusi nizəyə bənzər hissəciklər olur. Və bunlar hesabına onlar insanın dərisinə fəal surətdə torpaqdan daxil ola bilir. Bu xəstəliyin qarşısını almaq üçün, bu xəstəliklə yoluxmamaq üçün gigiyenik qaydalara əməl etmək. Ankilostoma yayılan yerlərdə ayaqyalın gəzməmək lazımdır. Orqanizmdə başqa hansı parazit qurdlara rast gəlinə bilər? Belə qurdlardan biri qaraciyər sorucusudur. Qaraciyər sorucusu yastı qurdlar tipi sorucu qurdlar sinifinə aiddir. Qurd sahib dəyişməklə inkişaf edir. Qaraciyər sorucusunun əsas sahibi insan və ya qara mal, aralıq sahibi isə göl ilbizi hesab olunur. Gəlin yada salaq. Əgər yetkin fərd bir orqanizmdə inkişaf edir və cinsi yolla çoxalırsa, belə orqanizm əsas sahib, sürfə mərhələsinin inkişaf etdiyi orqanizm isə aralıq sahib hesab olunur. Yetkin qaraciyər sorucusu insanın və ya qara malın qaraciyərinə yapışaraq orada qanla və qaraciyər toxumaları ilə qidalanır. Cins yolla çoxalır, mayalanmış yumurta hüceyrələrini qaraciyərdən öd yolları vasitəsilə bağırsağa ötürülür və bağırsaqdan xaric olan yumurtanın inkişafı üçün onun su mühitinə düşməsi zəruridir. Su mühitində həmin yumurtadan kirpikli sürfə yaranır. Kirpikli sürfə fəal hərəkət etmə qabiliyyətinə malikdir. O inkişafı üçün mütləq aralıq sahibin, yəni ilbizin bədəninə daxil olmalıdır. 1-2 gün ərzində ilbizin bədəninə daxil olmasa, kirpikli sürfə məhv olar. İlbizin bədəninə daxil olmuş kirpikli sürfə burada kirpiklərini itirir, çoxalır və quyruqlu sürfəyə çevrilir. Aralıq sahibi quyruqlu sürfə mərhələsində tərk edir. Bir müddət suda üzdükdən sonra su bitkilərinə yapışır, quyruğunu itirir və qalın qabıqla örtülərək sistaya çevrilir. Belə bir mənbədən sistalı su içən ya qara mal, ya insan bu sistaya yenidən yoluxur və onun orqanizmində həmin sistadan yetkin fərd yaranır. Digər parazit öküz soliteridir. Öküz soliteri də yastı qurdlar tipi len şəkilli qurdlar sinifinə aiddir. Qurdun əsas sahibi insan, aralıq sahibi qara mal hesab olunur. İnsanın nazik bağırsağında parazitlik edən qurd yumurtalarını xaricə ötürür, bağırsaqdan xarici mühitə düşən yumurta otları müəyyən hissələrin üzərinə düşür və burada həmin yumurtalı otlarla qidalanan qara malın həzm kanalında yumurtadan 6 qarmaqlı sürfə çıxır. 6 qarmaqlı sürfə həzm kanalından qan vasitəsilə müxtəlif orqanlara, xüsusilə əzələlərə gətirilir. İnsan yaxşı bişirilməmiş finnalı ət yedikdə öküz soliterinə yenidən yoluxmuş olur. Öküz soliterinin insanda törətdiyi xəstəlik tinearinxoz adlanır. Bu qurdlar içərisində ən təhlükəlisi exnakok hesab olunur. Exnakok da yastı qurdlar tipi len şəkilli qurdlar sinifinə aiddir. Qurdun əsas sahibi yırtıcılar, iyit, pişik, çaqqal, ayı, aralıq sahibi isə qara mal və ya insan hesab olunur. Əsas sahibin nazik bağırsağında parazitlik edən qurd mayalanmış yumurta hüceyrələrini bağırsaqdan xaricə ötürür. İnsan sahibsiz it və pişiyi sığalladıqda və yaxud qara mal otlara yapışmış yumurtalarla qidalandıqda onların həzm kanalına düşən yumurtadan sürfələr çıxır. Bu sürfələr qan vasitəsilə müxtəlif orqanlara, xüsusilə ağciyərlərə gəlir və orada exnokokkoz xəstəliyi törədir. Uşaq biz quyruğu daha çox uşaqların bağırsaqlarında parazitlik edir.
Xüsusilə dişi fərd gecələr bağırsaqdan kənara çıxaraq anus ətrafına yumurtalar qoyur və bu həmin nahiyədə qaşınmaya səbəb olur. Uşaqlar həmin nahiyəni qaşıyan zaman dırnaqların arasında yumurtalar dolur, yenidən yumurtalarla yoluxma baş verir. Parazit qurdlarda belə həyat tərzinə uyğunlaşmaya xüsusi əlamətlər qazanmışlar. Onların bəzilərində qarmaqcıqlar, sormacılar inkişaf edir. Əksəriyyətində çox güclü nəsil vermə qabiliyyəti vardır. Çoxlu sayda yumurtalar qoysalar da, bu yumurtaların əksəriyyəti əlverişsiz təsirdən məhv olur. Parazit qurdlar insan və heyvan orqanizmində ağır fəsadlar törədir. Onlar müxtəlif orqan və toxumalarla qidalanır. Öz zəhərli mübadilə məhsullarını insan və heyvanların orqanizminə ötürürlər. Bu da insanlarda qan azlığına, baş ağrısına, bədən ağrısına, ürək bulanmaya, baş gicəllənməyə səbəb olur. Və bütün bunların qarşısını almaq üçün insanlar müxtəlif profilaktik tədbirlər aparır. Və bu tədbirlərin davamı olaraq uşaqlar siz də mütləq bir neçə qaydaya əməl etməlisiniz. Yeməkdən əvvəl, tualet sonrası, sahibsiz it və pişiyi sığalayarkən mütləq əllər sabunla yaxşı-yaxşı yuyulmalıdır. Açıq su mənbələrindən, durğun sulardan, gölməçə sularından qaynadılmadan istifadə etmək olmaz. Ət məhsullarını yaxşı bişirmək lazımdır. Çiğ ətin dadına qəti baxmaq olmaz. Meyvə və tərəvəzi yaxşı-yaxşı bol suyla yumaq lazımdır. Torpaqda işlədikdən sonra əlləri yaxşıca yumaq lazımdır. Dırnaqlar vaxtı-vaxtında vurulmalıdır. Milçəklər, tarakanlar, bəzi gəmricilər məhv edilməlidir. Ona görə ki, bu həşəratlar və bu heyvanlar bu xəstəliklərin yayılmasında başlıca rol oynayır. Gəlin uşaqlar, parazit qurdların törətdiyi xəstəlikləri onların törədicilərinə uyğun uyğunlaşdıraq. Kenyalinxoz öküz solterinin törətdiyi xəstəlikdir və biz qeyd etdik ki, öküz solteri yastı qurdlara aiddir. Ankilostomoz xəstəliyi isə sap qurdlara aid olan ankilostomanın törətdiyi xəstəlikdir. Exnokokkoz lent şəkilli qurdlara aid olan Exnokokun törətdiyi xəstəlikdir, o da yastı qurdlara aiddir. Askaridoz sap qurdların nümayəndəsinin törətdiyi xəstəlikdir. Növbəti tapşırıqda parazitizma uyğunlaşmaları qeyd edək. Dəridə kirpiciklərin olması bu sərbəst həyat tərzinə uyğunlaşmadır. Yapışmağa xidmət edən orqanların olması, bəli, sormac və qarmaqların olması parazitizmə uyğunlaşmadır. Sahib dəyişməklə gedən inkişaf, bu da parazit qurdlarda yüksək uyğunlaşma hesab olunur. Bədən sərtliyi ilə tənəffüsün olması, bu isə sərbəst həyat tərzi keçirən qurdlara aid uyğunlaşmadır, parazitizmə aid deyil. Cinsiyyət sisteminin yaxşı inkişaf etməsi, bu da parazitizmə yüksək uyğunlaşma hesab olunur. Beləliklə uşaqlar, bugünkü dərsimiz bu qədər. Mövzunu diqqətlə oxuyun. Həm koronavirusdan, həm parazit qurdlardan qorunmaq üçün mütləq yeni qaydalara əməl edin. Hələlik! Salam, əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu kimyəvi reaksiyaların istiliş effektinə aid hesablamalar olacaqdır. Belə bir məsələyə baxaq. 64 qram kükürt yandıqda 594 kilojoul istilik ayrılarsa, kükürdün yanma reaksiyasının termokimyəvi tənliyini tərtib edin. Bunun üçün əvvəlcə kükürdün yanma reaksiyasını yazırıq. Uşaqlar, yanma reaksiyası maddələrin oksigenlə qarşılıqlı təsir reaksiyasıdır. Buradan kükürt qazı alınır və biz burada ayrılan istiliyi təyin etməliyik. Yəni, istilik effektini hesablamalıyıq ki, termokimyəvi tənliyi yaza bilək. 64 qram məsələdə verilir ki, kükürt yandıqda 594 kilojoul istilik ayrılır. Kükürdün gördüyünüz kimi nisbi atom kütləsi 32-dir. 32 qram yanarsa nə qədər istilik ayrılır? 32 qram yananda ayrılan istiliyi hesablamaq üçün 32 vurulsun 594 bölünsün 64. Bir dəfə, iki dəfə olacaqdır 297 kilo joul.
Onda burada şunun yerine 297 kilojoule yazırıq ve bu da olur şükürdüğü yanma reaksiyasının termokimyevi tənliyi. İkinci mesele, 5 mol hidrogenin yanması zamanı 1210 kilojoule istilik ayrılır. 1 mol hidrogenin yanması zamanı neçə kilojoule istilik ayrılır. Bunun için tənasüb qururuq. 5 mol hidrogen yanarsa 1210 kilojoule enerji ayrılır. Bəs 1 mol hidrogen yandıqda ne kadar istilik ayrılır? Burada x beraber olur. 1210 bölünsün 5. 242 kilojoule enerji ayrılacaktır. Növbəti məsələ. 11,2 litr hidrogenin yanması zamanı 143 kilojoule istilik ayrılır. Reaksiyanın istilik effektini və suyun əmələ gəlmək istiliyini hesablayın. Bunun üçün biz hidrogenin yanma reaksiyasını yazırıq. Bu zaman alınır su və əmsallaşdırırıq. Biz istilik effektini və suyun əmələ gəlmə istiliyini hesablayacağız. Bunun üçün tənasüb qururuq. 11,2 litr hidrogen yandıqda 143 kilojoule enerji ayrılır. İndi məsələmizə baxırıq. İstilik effektini hesablamaq üçün burada 2 mol hidrogen yanır və hidrogenin həcmi litrlə verilirsə, onda 1 mol hidrogen 22,4 litr tutur. Əmsalı nəzər alanda bunu 2-yə vururuq. Yəni 2 vurulsun 22,4 litr yandıqda nə qədər istilik ayrılar. Bu ayrılan istilik, istilik effektinin qiyməti olacaqdır. Burada x bərabər olacaq. 143 bölünsün 11,2'ye. 2 olur. kilojoule bu istilik effekti olur. Yani burada künün kıymeti beraber olur 572 kilojoule. Şimdi suyun əmələ gəlmə istiliyini hesaplasaq, görürük ki burada 2 mol su əmələ gələndə 572 kilojoule enerji ayrılır. Əmələ gəlmə istiliyi 1 mol maddənin bəsit maddələrdən əmələ gəlməsi zamanı ayrılan istiliyə deyilir. Burada 572-ni böləcəyik 2-yə, şu əmələ gəlmə su bərabər olacaq. 572 bölünsün 2. O da bərabərdir 286 kilojoule bölünsün mol. Bu olacaq suyun əmələ gəlmə istiliyi. Reaksiya verilib. Bu reaksiyada 70 kilojoule istiliyi ayrılır. Reaksiyada sərf olunan oksigenin həcmini hesablayacaq. 3 vurulsun 22,4 litr. 1 molumuz 22,4-dür. Əmsalı nəzərə alırıq. 3 vurulsun 22,4 litr oksigen reaksiyaya sərf olunursa, onda 1400 kilojoule enerji ayrılır. Bəs onda 70 kilojoule enerji ayrılıbsa, neçə litr oksigen reaksiyaya sərf olunur? Hesablayırıq. 20 dəfə, bu da 3 dam %36 litr edəcəkdir. Deməli, 70 kilojoule ayrılarsa, reaksiyaya sərf olunan oksigenin həcmi 3 dam %36 litr olacaqdır. Belə bir məsələyə baxaq. Deməli, burada asetilenin yanma reaksiyasının termokimyəvi tənliyi verilib. Bu reaksiyaya əsasən,
5,2 gram asetilenin tam yanmasından neçə kilojoul istilik ayrılır. Bunu hesaplamaq üçün reaksiyamıza baxırıq. Deməli, asetilenin molekul kütləsi 26'dır. Burada da 2 mol asetilen yanır. 2 vurusun 26 gram asetilen yandıqda 2600 kilojoul enerji ayrılır. Və sonda 5,2 gram asetilen yanarsa neçə kilojoul enerji ayrılacaq. Bunu hesaplamaq üçün elə götürsək bu bir yerdə 52 gram eləyir. Bu ondan 10 dəfə azdır. Bu da ondan 10 dəfə az. X bərabər olacaq 260 kilojoul. İndi belə bir məsələyə baxaq. Uyğunluğu müəyyən edin. Yanma istiliyini biz təyin eləyəcəyik. Hansında Q qədər, hansında Q bölü 2, hansında Q bölü 4 qədər yəni yanma istiliyi olacaqdır. Bura baxsaq, reaksiyaları görürük ki, 1 mol karbon yanır. 1 mol karbonun yanması zamanı ayrılan istilik Q qədər olacaqdır. Çünki yanma istiliyi 1 mol maddənin yanması zamanı ayrılan istilikdir. Ona görə birinciyə S uyğun gələcək. Burada hidrogenin və kalsiumun yanması zamanı ayrılan istiliyi, yəni istilik effektini ikiyə bölsək, onda biz yanma istiliyini tapacaq. Burada da Q böl 2 olacaqdır. Onda ikinciyə B ilə D aid olacaq. Q böl 4 yanan maddənin əmsalı 4-ə bərabər olmalıdır. A variantında da Q böl 4 olacaq. Y variantında da Q böl 4 olacaqdır. Onda A ilə Y üçüncüyə aid olacaqdır. 8 gram hidrogen yanan zaman Q kilojoul istilik ayrılmışdır. Suyun əmələ gəlmə istiliyini hesablayın. Deməli, burada 8 gram hidrogen yandıqda Q qədər istilik ayrılır. Amma hidrogenin yanma reaksiyasının tənliyini yazsa və burada ikiləri ixtisar eləsək, biz suyun əmələ gəlmə istiliyini birbaşa tapacaq. Onda 2 gram hidrogen yandıqda nə qədər istilik ayrılır? Ayrılan istilik həm də burada 1 mol suyun əmələ gəlmə istiliyi olacaqdır. X bərabər olur. Bölünsün 8. O da bu 4 olsa. Q bölünsün 4-ə bərabər olacaqdır. Deməli, suyun əmələ gəlmə istiliyi Q bölünsün 4 olacaqdır. 6,2 gram fosfor yandıqda 150,5 kilojoul istilik ayrılmışdır. Hansı halda reaksiyanın termokimyəvi tənliyi düzgün göstərilmişdir? Gördüyünüz kimi burada fosforun yanma reaksiyasının hamısının tənliyi yazılıb. Burada istiliş effektləri göstərilibdir. Lakin bunun hansı düzdür, biz onu müəyyən etməliyik. Bunun üçün 6,2 gram fosfor yananda 150,5 kilojoul istiliyi ayrılıb. Buna əsasən hesablamamızı aparacaq. Yazırıq, 6,2 gram fosfor yananda 150,5 kilojoul enerji ayrılır. Bəs onda bu reaksiyalarda gördüyünüz kimi 4 mol fosfor yanır. Fosforun nisbi atom kütləsi 31-ə bərabərdir. 4 vurusun 31 gram yananda nə qədər istiliyi ayrılar? Ayrılan istilik reaksiyanın istiliyi effekti olacaqdır. 4 vurusun 31, 150,5 bölürük 6,2-yə. Bu bizə verəcək 3010 kilojoulu. Deməli, reaksiyanın istiliyi effekti 3010 kilojouldu. Onda C variantı düzgün hesab olunacaqdır. C variantı
reaksiyanın termokimyəvi tənliyini ifadə edir. Belə bir çalışmaya baxaq, eksotermik və endotermik reaksiyaları müəyyən edin. Yadınızdadırsa, biz dedik ki, bütün birləşmə reaksiyaları eksotermikdir, lakin azotun oksigenlə birləşmə reaksiyası endotermik reaksiyadır. Bu endotermikdir. Burada istilik udulur. Lakin bunun əksi, yəni azot monoksidin parçalanması, bu artıq eksotermik reaksiyadır. Bütün parçalanma reaksiyaları endotermikdir, amma bu parçalanma reaksiyası eksotermikdir. Magnezyum karbonatın parçalanması reaksiyası endotermikdir. Bu birləşmə reaksiyasıdır. Kalsium oksidin karbon qazıyla reaksiyası bu eksotermik reaksiyadır. Suyun parçalanma reaksiyası endotermikdir. Amma hidrogen xlorinin əmələ gəlmə reaksiyası eksotermikdir. Çünki bu da birləşmə reaksiyasıdır. Dərsimiz bu qədər uşaqlar. Pandemiya dövründə özünüzü, ətrafınızdakıları qorumaq üçün sosial məsafəni saxlayın, maska geyməyi unutmayın və spirtlə əllərinizi tez-tez dezinfeksiya edin. Sağ olun, sağlıqla qalın. Hello, dear seventh graders. Welcome to our lesson. In our today's lesson, we are going to travel. We are going to speak about traveling and we'll have a virtual travel to the world's paradise. And throughout our lesson, we're going to have listening comprehension task. So let's get started. The topic of our today's lesson from Unit 5, Lesson 3, Have you ever been to Tahiti? The world's paradise. Let's get started. As you know, we usually start with keywords. So our first word, incredible. Incredible, very difficult to believe. For example, it's a land of incredible beauty. The second word is a jewel. A jewel is a precious stone, such as diamond, to glitter, to shine brightly with flashes. For example, there is a big sparkling green jewel in the glittering blue ocean. Well, the next word is turquoise. First meaning of this word is color. This is my favorite color, by the way, turquoise. A blue or greenish blue. And the second meaning, precious stone. The next word is lagoon, a lake or salty water that is separated from the sea by a land of rock or sand. The island of turquoise lagoons and the white sand beaches. Then, a crown. A crown is an ornament that is usually made of gold and is worn on head. Kings and queens wear crown. For example, Queen Elizabeth II wears crown. Okay? Then, you can make a crown of flowers. Let's continue. To explore. To explore, it means to travel to or around the land in order to learn more about this land. Okay? The explorers explore new lands. Gush. What is gush? Gush is a flow out in a rapid or plentiful stream. To flow out in a rapid or plentiful stream. There are gushing waterfalls on that island. Monsoon. Monsoon is a seasonal wind. There are no monsoons. There is a lot of sunshine on this island. So, dear friends, I would like to ask you a question. I think that majority of you likes traveling and you have been to some places. Which places would you like to visit? And what is traveling for you? Let's think together and let's answer. I think my answers are the same as yours. So, traveling is what? First of all, fun, entertainment, then relaxing.
Traveling is new experiences. Traveling is an opportunity to make new friends and to visit famous places. Okay? Well, and I would like to give you information about Tahiti. Tahiti children is overseas country of France in the Pacific Ocean. It's French Polynesia. Tahiti is located in the southern part of the Pacific Ocean. The capital of Tahiti is Papeete. Papeete is the world's paradise. And you can see the island Tahiti from the sky. It is the most beautiful and the largest tropical island. Okay, and it is the most glamorous tropical island. As I told you, Tahiti is the world's paradise. Rainforests. Interior areas of Tahiti are very beautiful with gushing waterfalls, you can see, with long rivers, with very deep valleys, with blooming plants, blooming flowers. You can see tall palm trees and fields of flowers, and even you can make a crown of flowers. Tahiti is a land of turquoise lagoon and white sand beaches. There is a sparkling green jewel in the glittering blue ocean. And the main crops of Tahiti is copra. What is it, copra, children? Copra is dried coconut kernels from which oil is obtained. Vanilla also is the main crop, and sugar cane, you see? Well, and you can also enjoy and taste tropical fruits if you visit Tahiti Island. And let's speak about the Tahitian people. They are very friendly, they have their traditions, customs, and dear children, as you remember at the beginning of my lesson, when I ask you a question, what is traveling for you? We said that it's just a chance to make friends, to visit famous places, to have new experiences, to gain new experiences, and also to learn about new traditions, new culture. And if you visit Tahiti, you will have an opportunity to learn about new culture, the culture of Tahitian people. Now let's answer the question. So, where is Tahiti? Which ocean is Tahiti in? As we know that Tahiti is in the southern Pacific Ocean. Tahiti is the largest and the most glamorous tropical island in the Pacific Ocean. And it is in the southern Pacific Ocean. What is the main crop of Tahiti? The main crop of Tahiti is copra, vanilla, then we can also name, yes? And among the main crops, we can also name sugar cane. What can you see on the island? We can see what? Green, and we can see turquoise lagoon and white sand beaches. What water activity can you do in Tahiti? You can do, as we know, what, dear children? Of course, windsurfing, yes? And other boating, for example, and other activities. What other Tahitian people like? Tahitian people are very friendly. They are very hospitable. What is the weather like in Tahiti? How do you know? There is no question what's the weather like in Tahiti. They don't have the similar weather model in Tahiti. Tahiti is a land with a lot of sunshine, okay? There is no monsoon, and there are no cyclones in Tahiti. So, now let's take our grammar focus. Let's revise adjectives, the formation of adjectives. You know that
We have now sun, fog, cloud. And when we add the ending y, we have a new word, an adjective. Sun, sunny. It is unstressed syllable, okay? Sun, sunny. Fog, foggy. Then, snow, again, we add ending y, snowy. Rain, rainy. Storm, stormy, okay? Well. And I'm going to give you a listening comprehension task. Now we are going to travel and we are going to continue our virtual travel, okay? But first, let's get acquainted with questions. So the first question, listen to the passage and answer the following questions. What is the passage mainly about? A, the beaches of the island. B, activities in the Maldives. C, transport in the Maldives. D, population of the Maldives. E, the Maldives and the capital island. The next question will be, which is not mentioned about Maldives? A, the Maldives are small island. B, taxes are in yellow color. C, 400,000 people live there. D, the capital island is Malé. E, Malé has no beaches. The third question, choose the correct statement. People use only boats as a transport. This is A. B, Donny is a name of a dolphin. C, the beaches are far from Malé. D, fishing is the only activity there. E, the island has no airport. Then question number four. Which word in the passage is closest in meaning to a piece of land surrounded by water? And the fifth question, choose the correct answer to the question according to the passage. How do people travel from one island to another? Well, dear students, now sit closer, listen carefully, and then we'll continue answering the questions. Listen and then answer questions 1 to 5. The Maldives are a group of very small islands in the Indian Ocean near Sri Lanka. It has the smallest population of any Asian country. There are about 1,200 islands, but people live on 200 of them. About 400,000 people live in the Maldives, and 75,000 of them are on the capital island, Malé. Malé is a different island because it doesn't have any beaches. In fact, there is a small wall that goes around the whole island. When you arrive on the airport island, you can take a dhoni and go to Malé. This is a small boat used for transportation around the islands. Dhoni taxis go from the airport island to the capital island every 15 minutes, and after midnight every half an hour. You can use these boats to visit other islands too. You can go whale and dolphin watching, fishing, surfing, snorkeling, hiking, or explore the towns. Okay, well, now I wanted to give you one more chance, listen one more time, and then together with you we'll answer the questions. Listen and then answer questions 1 to 5. The Maldives are a group of very small islands in the Indian Ocean near Sri Lanka. It has the smallest population of any Asian country. There are about 1,200 islands, but people live on 200 of them. About 400,000 people live in the Maldives, and 75,000 of them are on the capital island, Malé. Malé is a different island because it doesn't have any beaches. In fact, there is a small wall that goes around the whole island. When you arrive on the airport island, you can take a dhoni and go to Malé. This is a small boat used for transportation around the islands. Dhoni taxis go from the airport island to the capital island every 15 minutes, and after midnight every half an hour. You can use these boats to visit other islands too. You can go whale and dolphin watching, fishing, surfing,
snorkeling, hiking, or explore the towns. Okay, well, let's check. The first question, what is the passage mainly about? We have A, the beaches of the island, B, activities in the Maldives, C, transport in the Maldives, D, population of the Maldives, and the passage is mainly about the Maldives and the capital island. Well, the second question, which is not mentioned about the Maldives. A, the Maldives are small islands, B, taxis are in yellow color, C, 400,000 people live there, D, the capital island is Malé, and E, Malé has no beaches. I think you guessed right. Taxes are in yellow color. This is not mentioned in the listening passage. Let's continue. Question 3. Choose the correct statement. A, people use only boats as a transport. As you know, that was true, yes? People use only boats as a transport. Donny is a name of a dolphin. Of course, it's wrong. C, the beaches are far from Malé. It's wrong. Fishing is the only activity there. It's wrong. And the island has no airport. This is also wrong. We have heard that people use only boats as a transport. And Donny is a name of boat, okay, of their taxis. Question 4. Which word in the passage is closest in meaning to a piece of land surrounded by water? As we know, it's an island. Well, and the last question, choose the correct answer to the question according to the passage. How do people travel from one island to another? As you heard, as I mentioned, in a small boat called a dhoni. I would like to remind you about coronavirus disease that has changed our life and that has made our life surreal. What you have to do in order not to be exposed to it? You have to follow your hygiene rules. Wash your hands, wear masks when around people, keep social distance, eat nutritious diet, and be healthy. Until the next time, I'm telling you bye, take care, and I wish you all the best. See you. Salam əziz şagirdlər, mən bugün sizə iki mövzunu, atmosfer təzyiqi və küləklərin yayılmasını izah edəcəyim. Əziz şagirdlər, siz təyyarə ilə uçanda və ya dağa qalxanda özünüzdə hansı dəyişiklikləri müşahidə etmişsiniz? Yəqin ki, yadınıza düşdü. İnsanlar hündürlüyə qalxdıqca onların səhhətlərində müəyyən dəyişikliklər baş verir. Bunlar hansı dəyişikliklərdir? Qulaqlar tutulur, nəfəs almaq çətinləşir, hətta burunda qanaxmalar baş verir. Sizcə bunun səbəbi nədir? Biz bu səbəbi bugün araşdırmağa çalışacaq. Havanın yer səthinə və oradakı cisimlərə etdiyi təsir atmosfer təzyiqi adlanır. Biz bilirik ki, hava yeri əhatə edir, havanın da müəyyən bir çəkisi var. Məsələn, 1 kub metr havanın çəkisi 1 kilogram 33 qramdır. Biz 30 kvadrat metrlik bir otaqda bu havanın çəkisini hesablasaq, kifayət qədər böyük rəqəm ala bilərik. Amma biz çiynimizdə olan bu yükü hiss etmirik. Nə üçün? Çünki bizim daxilimizdə də atmosfer təzyiqi mövcuddur. Bu təzyiqlə xaricdəki təzyiq arasında balans yaranır və ona görə biz bu yükü hiss etmirik. Atmosfer təzyiqi müxtəlif enliklərdə müxtəlif olur. Ekvatordan qütblərə doğru getdikcə atmosfer təzyiqi dəyişir. Həmçinin dağın ətəyindən zirvəsinə doğru qalxdıqca da biz bunun dəyişdiyini hiss edirik. Ekvatordan qütblərə doğru atmosfer təzyiqinin dəyişməsi asılıdır. Günəş şüalarının yer səthinə qeyri-bərabər düşməsindən, dağın ətəyindən zirvəsinə doğru atmosfer təzyiqinin dəyişməsi isə havanın sıxlığının azalmasından asılıdır. Atmosfer təzyiqini ölçmək üçün civəli barometrdən və mayesiz barometr aneroiddən istifadə olunur.
Ekvatordan qütblərə doğru getdikcə atmosfer təzyiqi dəyişərək yüksək və alçaq təzyiq sahələrini əmələ gətirir. Siz sxemdə də görürsünüz ki, ekvatorda alçaq təzyiq sahəsi, tropiklərdə yüksək təzyiq sahəsi, mülayim qurşaqda alçaq təzyiq sahəsi, qütb qurşaqlarında isə yüksək təzyiq sahələri yaranır. Bu sxemdə həm şimal, həm də cənub yarımkürəsi üçün göstərilmişdir. Bu necə baş verir? Ekvatorda günəş şüalarının təsiri ilə yer səthi daha çox qızdırılır. Bu zaman güclü qızmış hava axınları yuxarıya doğru qalxır. Yuxarıya qalxan hava tropiklərə getdikcə soyuyaraq ağırlaşır və tropiklərdə həmin hava aşağı inir. Mülayim qurşaqda yenidən qalxan hava axınları yaranır. Qütb enliklərində isə havanın temperaturu aşağı olduğuna görə hava ağır olur, ona görə enən hava axınları yaranır. Qalxan hava axınları alçaq təzyiq sahələrində, enən hava axınları isə yüksək təzyiq sahələrində mövcuddur. Bunun nəticəsində alçaq təzyiq sahələrində qalxan hava bol yağıntı, yüksək təzyiq sahələrində isə enən havalar az yağıntı əmələ gətirir. Yuxarıya doğru qalxdıqca havanın sıxlığının azalması atmosfer təzyiqinin aşağı düşməsinə səbəb olur. Yəni, əziz şagirdlər, əgər hava seyrəkdirsə, havanın çəkisi də az olacaq. Atmosfer təzyiqinin dəyişməsi təxminən 3000 metrə qədər özünü göstərə bilir dediyimiz qanuna uyğunluq əsasında. Yəni, 10 metr yuxarı qalxdıqca 1 mm civə sütunu atmosfer təzyiqi azalır. Həmin qanuna uyğunluq 3000 metrə qədər hündürlükdə doğrudur. Normal atmosfer təzyiqi okean səviyyəsində 0 dərəcə temperaturda qəbul edilib 760 mm civə sütunu. Bu, normal atmosfer təzyiqi adlanır. Nəzərinizə çatdırır ki, ən yüksək atmosfer təzyiqi Sibirdə müşahidə olunub, ən alçaq təzyiqi isə Yaponiyada Ninsi qasırğası zamanı müşahidə olunmuşdur. İqlim xəritələrində eyni təzyiqə malik olan nöqtələri birləşdirən xətlər izobarlar adlanır. Diqqət etsəniz, görərsiniz ki, bar təzyiq ilə əlaqədardır. Siz fizikadan da bilirsiniz ki, təzyiq vahidi bardır. Barometr, təzyiq ölçən, həmçinin izobar, eyni təzyiqə malik olan nöqtələri birləşdirən xətlər. Sxemdə də görürsünüz, xətlər birləşdirilib, 767 mm civə sütunu yazılıb. Bu, o deməkdir ki, həmin xətlərin üzərində yerləşən məntəqələrdə atmosfer təzyiqi 767 mm civə sütununa bərabərdir. Atmosfer təzyiqinin vahidi mm civə sütunudur. Bunu ilk dəfə fizik Torricelli öz təcrübəsində göstərmişdir. O, civəni fincana dolduraraq yuxarı qalxdıqca onun aşağı düşdüyünü müşahidə etmişdir. Bu təcrübə ilə yəqin ki, siz fizika dərsindən tanışsınız. Atmosfer təzyiqinin dəyişməsini biz bu çalışmanın üzərində tətbiq edək. Bu tapşırıqda biz 3000 metr hündürlükdə atmosfer təzyiqini tapmalıyıq. Baxırıq ki, dağın ətəyində normal atmosfer təzyiqi verilmişdir, 760 mm civə sütunu. 3000 metr hündürlükdə tapmaq üçün birinci 3000 metri ona bölməliyik. Nə üçün? Çünki 10 metr yuxarıya qalxdıqda atmosfer təzyiqi 1 mm civə sütunu azalır. Odur ki, 300-ü 760-dan çıxmalıyıq. 760 mm civə sütunu, çıxırıq 300 mm civə sütunu, alırıq ki, atmosfer təzyiqi 3000 metr hündürlükdə 460 mm civə sütununa bərabərdir. Öyrəndiklərinizi yoxlayın tapşırığında. Binanın hündürlüyü bizə verilib 237 metrdir. Binanın ətəyində atmosfer təzyiqi 745 mm civə sütunudur. Bizdən tələb olunur ki, binanın damındakı atmosfer təzyiqini tapaq. Bunun üçün biz nə etməliyik? Bilirik ki, 10 metr qalxanda 1 mm civə sütunu atmosfer təzyiqi azalır. Ona görə 237-ni ona bölməliyik. 23,7 mm civə sütunu alırıq. 745 mm civə sütunundan 23,7 mm civə sütunu çıxırıq. Alırıq ki,
Damda atmosfer təzyiqi 721,3 mm civə sütunu olacaqdır. Növbəti mövzumuza keçirik, küləklərin yayılması. Şəklə diqqət edək, görürük ki, yağıntı yalnız okean üzərində baş verir. Amma biz bilirik ki, quru üzərində də yağıntı baş verir. Bəs quru üzərinə yağıntı necə gətirilir? Bunun səbəbi nədir? Yəqin ki, siz də cavab tapa bildiniz ki, bunun səbəbi küləklərdir. Bəs küləklər yer kürəsində necə yayılmışdır? Əvvəlcə biz küləyin təbiətdə əhəmiyyətindən danışaq. Nədir küləyin təbiətdə əhəmiyyəti? Yəqin ki, siz də düşündünüz ki, külək buxarlandırmaya kömək edir, külək bitkilərin tozlanmasında iştirak edir və s. fikirlər söyləyə bilərsiniz. Bəs küləyin insan həyatında rolu nədən ibarətdir? Əlbəttə ki, külək havanı sərinləşdirir, söyləyə bilərsiniz. Küləkdən elektrik enerjisi alırlar və s. fikirləri yəqin ki, siz də söylədiniz. Küləklərin yaranma səbəbi yüksək təzyiq sahəsindən alçaq təzyiq sahəsinə doğru hava axınının hərəkətidir. 6-cı sinifdə siz küləklərin hava axınının yer dəyişməsi olduğunu öyrənmişdiniz. İndi isə biz təzyiqi və təzyiq qurşaqlarını öyrəndiksə, bilirik ki, küləklər, yəni hava axınları yüksək təzyiq sahəsindən alçaq təzyiq sahəsinə doğru hərəkət edirlər. Məsələn, şəkildə də göstərilmişdir ki, quru və su arasında hava axınının hərəkət istiqaməti bu, quru və suyun müxtəlif dərəcədə qızmasından asılı olaraq dəyişir. Küləklərin gücünü müəyyən etmək üçün Beaufort şkalasından istifadə olunur. Sizin dərsliyinizdə göstərilmişdir. Həmin Beaufort şkalasına əsasən siz müəyyən edə bilərsiniz ki, küləyin sürəti necə olduqda o neçə balla qiymətləndirilir. Gördüyünüz kimi, əziz şagirdlər, birinci sütunda ballar göstərilmişdir. İkinci sütunda küləyin sürəti metr bölək saniyə ilə ifadə olunur. Bu nə deməkdir? Yəni, hava axınları bir saniyədə neçə metr hərəkət edir və dağıdıcı qüvvəsi zəifdir, güclüdür, çox güclüdür və s. Küləyin istiqaməti gördüyünüz ox tərəf deyil, oxun əksi tərəf götürülür. Çünki ox külək hara əsirsə onu göstərir. Amma küləyin istiqaməti onun başlandığı istiqamətdir. Məsələn, cənuba əsirsə şimal küləyi, cənub qərbə əsirsə şimal şərq küləyi, şimala ox istiqamətlənibsə cənub küləyi, cənub şərq küləyi isə cənub şərqdən əsir, şimal qərbə doğru. Siz həmişə küləyin başlandığı istiqaməti, küləyin istiqaməti hesab etməlisiniz. Hakim küləyin istiqamətini təyin etmək üçün külək gülündən istifadə olunur. Külək gülü sizin dərsliyinizdə nümunə üçün qurulması göstərilmişdir. Mən növbəti tapşırıqda onun qurulmasını sizə izah edəcəyim. Elə küləklər vardır ki, onlar yerli küləklərdir, yəni yalnız bir ərazi üçün xarakterikdir. Məsələn, Azərbaycanda Xəzri və Gilavar küləkləri Abşeron yarımadasında yerli küləklər olduğunu 6-cı sinifdən bilirsiniz. Bundan başqa, belə küləklərə misal olaraq, Səmum və Xəmsin küləkləri harada müşahidə olunur? Şimali Afrika və Ərəbistanda. Bora küləyi Qaradəniz sahilində müşahidə olunur. Avstraliyada Villi-Villi küləklərinə rast gəlinir, İtaliyada Sirocco, Fransada isə Mistral küləyinə rast gəlinir. Bunlar həmin ərazilər üçün xarakterik olan yerli küləklərdir. Sarma isə Baykal ətrafında müşahidə olunur. Öyrəndiklərinizi tətbiq edin tapşırığında külək gülü qurmalıyıq. İndi mən sizə külək gülünün necə qurulmasını izah edəcəyim. Əvvəlcə biz əsas və aralıq cəhətləri qeyd etdik və ondan sonra hər istiqamət üzrə ştrixləri qeyd etdik. Məsələn, şimaldan 5 gün əsibsə, görürsünüz, 5 ştrix qoyulub. Şimal-şərqdən 10 gün əsibsə,
10 ştrix qoyulub. 4 gün şimal-qərb, 4 ştrix. 2 gün cənub, 2 ştrix, 5 gün qərb. Ştrixlər sonda birləşdirilir və ortada dairənin içərisində isə 2 yazmışıq. Bəs o 2 nəyi göstərir? Bizə verilib ki, 2 gün isə küləksiz gün olmuşdur. Biz həmin küləksiz günü orada qeyd etdik. Bu külək gülündən belə nəticəyə gəlirik ki, Bakı şəhərində fevral ayı üçün ən çox şimal-şərq küləyi əsmişdir. Nəyə görə? Çünki görürük ki, gül ən çox həmin istiqamətdə görünür. Öyrəndiklərinizi yoxlayın, tapşırığına nəzər salaq. Aşağıdakı amillərdən hansılar küləyin yaranmasına səbəb ola bilər? Temperaturun gün ərzində dəyişməsi, bəli, küləyin yaranmasına təsir göstərə bilər. Süxurların tərkibinin müxtəlifliyi, xeyr, bu səbəb ola bilməz. Bitki örtüyünün zənginliyi, bu da səbəb deyil. Temperaturun il ərzində dəyişməsi, bəli, bu səbəbdir. Atmosfer təzyiqinin müxtəlifliyi, bəli, küləklərin yaranmasının əsas səbəbi atmosfer təzyiqinin müxtəlifliyidir. Əziz şagirdlər, biz bugün öyrəndik ki, atmosfer təzyiqi nədir və o necə dəyişir? Təzyiq sahələri hansılardır? İzobar nədir? Küləklər dünyada necə yayılmışdır? Bu fırt şkalası, külək gülü, yerli küləklərlə tanış olduq. Sonda əziz şagirdlər, özümüzü COVID-19 virusundan qorumaq məqsədi ilə hər birimiz şəxsi gigiyena qaydalarına əməl etməli, maska taxmalı, məsafə saxlamalıyıq. Sağ olun, növbəti dərsdə görüşənə dək. Salam əziz şagirdlər. Bugünkü dərsimizdə biz Python proqramlaşdırma dilində verilənlərin daxil edilməsi mövzusunda söhbət açacağıq. Bildiyiniz kimi, bütün proqramlaşdırma dillərində verilənlərin daxil edilməsi mövzusu vardır. Eyni cümlədən, Python proqramlaşdırma dilində də bu mövzuya baxaq. Ötən dərsdən bildiklərimizi yada salaq. Bu şəkildə müəyyən bir proqram kodu yazılıb. Bu proqram kodunda biz müəyyən bir funksiyaları nəzərdən keçirək. Sizə artıq tanış olan print funksiyası vardır. Birinci sətirdəki print funksiyasının daxilində dırnaq işarəsi altında arqument yerləşdirilib, bu arqument mətn formatındadır və bu arqument print funksiyası vasitəsilə ekranda əks olunacaq. İkinci sətirdə gördüyümüz funksiya isə input funksiyası artıq bizə tanış deyil. Üçüncü sətirdə gördüyümüz print funksiyasının daxilində isə input funksiyasının mənimsədildiyi dəyişən yerləşdirilib. Gəlin görək, bu proqram icra olunduqda ekranda nə əks olunacaq? Proqram icra olunduqda ekranda dialoq əks olunacaq. Salam, sənin adın nədir? Mahir. Mahir, bizimlə futbol oynayarsan, nəyə görə belə oldu? Araşdıraq. Biz keçən dərs hansı funksiyanı öyrəndik? Qeyd etdiyimiz kimi biz print funksiyasını öyrəndik. Print funksiyası arqument daxilindəki ifadəni ekranda əks etdirmək üçün istifadə olunur. Mötərizə daxilində dırnaq işarəsi altında yazılan ifadə birbaşa ekranda əks olunur. Fikir verin, salam, sənin adın nədir? Proqram kodunda əks olunduğu kimi, eyni qaydada dialog hissəsində də əks olunub. Print funksiyasının sintaksisini nəzər salsaq, göy hissədə verilmiş funksiyanın adıdır. Mötərizə daxilində dırnaq içində verilmiş funksiyanın arqumentidir. Cüt mötərizələr isə verilmiş print funksiyasından sonra açılmış cüt mötərizələr isə onun sintaksisinə aiddir. Bu nümunədə print funksiyasına neçə arqument ötürüldüyünə baxaq. Gördüyünüz kimi print funksiyasına 3 arqument ötürülüb. Bu arqumentləri səsləndirək. Gördüyünüz kimi tray, name və bizimlə futbol oynayarsan arqumentləridir. Nə üçün name arqumenti dırnaq işarəsi altında yazılmayıb? Name dəyişənin hansı verilənlərin mənimsədildiyinə nəzər salsaq, görərik ki, name dəyişəninə bir funksiya mənimsədilib. Bu hansı funksiyadır? Bu input funksiyasıdır. Input funksiyası verilənləri klaviaturadan əlavə etmək üçün istifadə olunan funksiyadır. Biz məlumdur ki, verilənləri istifadəçidən istəyirik.
Biz proqram kodu yazırıq, istifadəçi verilənləri daxil edir və biz onu yaddaş sahəsində proqramçı olaraq yerləşdirmək istəyirik. Bunun üçün istifadə olunan funksiyanın adı input funksiyasıdır. Input funksiyası verilənləri yaddaş sahəsinə yazmaq üçündür. Biz verilənləri müəyyən dəyişənə mənimsədə bilərik. Biz verilənləri müəyyən dəyişənə mənimsədiriksə, deməli, dəyişən müəyyən bir qiymət almış olacaq. Input funksiyası çağırılan zaman nə baş verir? O haqda birazdan söhbət açacaq. Print funksiyası, biz bu funksiyanı tanıyırıq. Print funksiyası input funksiyasından fərqi nədir? Ona nəzər yetirək. Input funksiyası klaviaturadan daxil edilmiş verilənləri oxuyur, bildiyimiz kimi. Kodda print funksiyası sətrin əvvəlində yazılır. Input funksiyası isə name dəyişəninə gördüyünüz kodda mənimsədilib. Proqramın işi üçün verilənlər haradan əldə edilir? Gördüyünüz kimi, proqramın kod pəncərəsi və proqramın icra pəncərəsi var. Proqramın kod pəncərəsində qeyd etdiyimiz kimi, print funksiyasının daxilində yazılanlar, dırnaq içində yazılanlar birbaşa ekranda öz əksini tapıb, name dəyişəninə isə input funksiyası mənimsədilib. Input funksiyasının daxilinə mahir adlı söz əlavə olunub. Bir söz əlavə olunubsa, name dəyişəni həmin qiyməti almış olacaq və print tree name bizimlə futbol oynayarsan, yəni Mahir bizimlə futbol oynayarsan ekrana əks olunacaq. Çünki name dəyişəninin qiyməti Mahir oldu artıq. Input funksiyasının necə işlədiyinə nəzər salsaq, input funksiyası çağırılan zaman proqram tamamilə icrasını dayandırır və kursor yanıb sönür. Təbii ki, proqram bizdən mətn daxil etməyimizi istəyir. Mətni klaviaturadan daxil edib enter düyməsini sıxırıq. Daha sonra input funksiyası sizin cavabınızı oxuyur, funksiyanın qiyməti şəklində proqrama ötürür. Input funksiyasının qiyməti dəyişənə də mənimsədilə bilər. Bəs input funksiyasının qiyməti dəyişənə mənimsədilməsə nə baş verəcək? Input funksiyasının qiyməti dəyişənə mənimsədilməsə nə baş verəcəyinə bir daha nəzər salsaq, görürük ki, bu proqram kodunda input funksiyası heç bir dəyişənə mənimsədilməyib. Üçüncü sətrə fikir verin. Burada input funksiyası ayrıca qeyd olunub. Dialoga nəzər salsaq, name dəyişəninə Aysel sözü mənimsədilib. Print, salam sənin adın Aysel deyil, öz adını daxil et. Cümləsi öz əksini tapacaq. Növbəti sətirdə proqram bizdən nəsə daxil etməyimizi istəyəcək. Biz öz adımızı daxil edəcəyik. Mahir, məsələn. Print name, yəni Aysel, biz bayramda görüşmüşdük. Burada artıq Mahir yox, Aysel yazılacaq yenidən. Göründüyü kimi, salam sənin adın Aysel deyil, Arzu yazılıb və Aysel, biz bayramda görüşmüşdük. Gördüyünüz kimi, Arzu əvəzinə Aysel yazıldı. Biz nə etməliyik ki, dialog pəncərəmizdə bizim daxil etdiyimiz ad qeyd olunsun. Daxil edilən adın əks etdirilməsi üçün proqramı necə düzəltmək olar? Proqramın düzgün işləməsi üçün name dəyişəninə input funksiyasını və yaxud da input funksiyasının qiymətini mənimsətmək lazımdır. Input funksiyası ancaq bir arqument qəbul edə bilir. Gördüyünüz proqram iki müxtəlif proqram kodudur, amma nəticələri eynidir. İki müxtəlif proqram kodunun birində print funksiyasından istifadə olunub, digərində yox. Deməli, birinci proqram funksiyasını analiz etsək, görərik ki, print funksiyasının daxilində bir arqument var. Sizin neçə yaşınız var? Sualı əks olunub. Daha sonra age dəyişəninə input funksiyası mənimsədilib. Input funksiyasında istifadəçi 14 yaşını əlavə edib. 14. Nəticə ikinci proqram kodu ilə eynidir. İkinci proqram kodunda isə age dəyişəninə input funksiyası arqumentlə birlikdə mənimsədilib. Yəni, input funksiyasının daxilində dırnaq işarəsində bir arqument yazılıb və o ekranda çapa çıxarılıb. Ümumiyyətlə, input funksiyasından sonra mötərizə açıb bağlamaq o deməkdir ki, kursor yanıb sönəcək, heç bir bizdən ipucu olmayacaq ki, məlumatları daxil edək. Amma input funksiyasının daxilində, dırnaq içərisində yazdığımız ifadə bizə ipucu olacaq ki, biz nə daxil etməliyik? Məsələn, ədədi daxil et, yaşını daxil et, adını daxil et. Input funksiyasının daxilində bu arqument yerləşdirilə bilər. Yeri gəlmişkən, input funksiyası ilə print funksiyasının fərqi ondan ibarətdir ki,
əsas fərqlərindən biri, print funksiyasının daxilində bir neçə argument istifadə oluna bilər. Input funksiyasının daxilində isə yalnız bir argument istifadə oluna bilər. Ümumiyyətlə, iki və ya daha çox argumentin əks olunması üçün bu print funksiyasından istifadə olunur. Gördüyünüz proqram kodunda drink dəyişəninə input funksiyası mənimsədilib və sual olunur. Nə istəyirsiniz, çay və ya kofi? İkinci sətirdəki print funksiyasının daxilində 3 argument var. Biz bunu inputla verə bilərdikmi? Xeyr. Print funksiyasının daxilində istifadə olunan argument həm mətn formatındadır, həm də drink dəyişəninin qiyməti print funksiyasının daxilində argument kimi istifadə olunacaqdır. Gördüyünüz kimi proqram kodu yazılıb və proqram kodunun nəticəsi ekranda sağ tərəfdə əks olunub. Əgər çay daxil edirsə, yazılacaq ki, o zaman indi hazırlayacağım çay. Şəkər istəyirsiniz, orada qeyd olunacaq sugar dəyişəninə mənimsədiləcək input funksiyasında nə qədər 2 qaşıq, sonda print yaxşı, yəni yaxşı sözü öz əksini tapacaq. Gəlin yekunlaşdıraq və input funksiyasının sintaksisinə müzakirə edək. Gördüyünüz kimi input funksiyasının sintaksisi də print funksiyasının sintaksisinə bənzəyir. Gördüyünüz kimi göy rəngdə qeyd olunmuş hissə funksiyanın adıdır, birinə işarə olunub. İkinci hissə argumenti, üçüncü qeyd olunmuş hissə cüt mötərizədir. Bəs 4 nədir? 4 mənimsəmə operatorudur. Riyaziyyatdan bildiyimiz bərabərlik işarəsi ilə eynidir. Sadəcə riyaziyyatda tutaq ki, x bərabərdir 5 yazmışıqsa, x-in qiyməti tənliyin, misalın hər bir yerində 5-ə bərabər olur. Amma proqramlaşdırma dilində, Python proqramlaşdırma dilində x-ə bir dəyişənə hər hansı bir qiymət mənimsədilirsə, proqram kodunun növbəti hissəsində o dəyişənə başqa bir qiymət də mənimsədilə bilər. Onda dəyişənin əvvəlki qiyməti nəzərə alınmayacaq. Dəyişənə ən son mənimsədilmiş qiymət proqram kodunda nəzərə alınır. Gördüyünüz kimi funksiyanın adı bütün hərflər kiçik olmaqla yazılır. İstər print funksiyası, istər input funksiyasıdır. Bugünkü dərsdə biz input funksiyasından danışdıq. Input verilənlərin klaviaturadan daxil edilməsi funksiyasının necə işlədiyinə nəzər saldıq və verilənlərin daxil, xaric edilməsi üzrə proqram nümunələrinə nəzər saldıq. Əziz şagirdlər, platforma tapşırıqlarını yerinə yetirmək unutmayın. Sağ olun, gələn görüşlərə qədər.